15 yaşına münasibətinə görə 12 yaşı oyulmadı. Başqa məsələlə fikirləşir bu halda. Amma onun saat yerinə məktəbə buraxmaq səhv deyil, biz görək nə olacaq. Nəmli. Nə. Biz də minimal sistem olsa, deyilir ki, tuturamın. Да, нет, я имею в виду. Uh, мы начали с двумя центральными нападающими. Эта схема довольно uh, хорошо контролирует середины поле, когда там создаются численные что Мы это реализовали первым так Еще раз повторю, очень много А так у нас пошло через середину. И сами видели, вот туда было очень много. Просто не было хладнокровия, не было точности. Вот я думаю, что uh, что касается шутца, то я думаю, что, конечно, они тоже недовольны, что нападающие. Вот я думаю, что должен, должен больше, больше позыдать. Потому и нам пришлось его и, и Я считаю, что второй тайм и барчу тоже провалинки. Вот несколько дней он не тренируется. Он последний день только потренировался и, само собой его функциональное состояние не было хорошее, и потому он второй тайм провалился. Я думаю, что из-за этого мы, в принципе, и, и, и провалили начало второго вот. тайма. Ну, плохо то, что, понимаете, вот, то есть, тот же замен, который мы сделали, да, вместо того, чтобы как бы усилиться, кстати, сожалению, не я не что не сам bəs e, də nəticələrlə çox yaxşıdır. E, Dinola görsən, birkə təhlükəli döyüşdür. İlk 5-6 tur arasında amma getdikcə həm dinamika düşür aşağı, həm də nəticələr yaxşı olur. Bugünkü oyunda yenə də həmin kimi azalı xatırladım. Belə evet. çünki əsasən persent və sinə gedir. Kompüter üzrə azadlıq şəkli başladı. <laughs> Müxtəlif ideyalar var. Həm zamanla, həm də sabit nəticələr onu göstərmək. Hətta burada tamam oyunçulara aid mağara, toruq və Maşallah, yəni, bu problemi qabaqladı. Amma mən sizin deməyiniz daha yaxşı olar. Əsas problem nədir? Mən bir problemlə də, bu problem el varsa mən də onun üzərində çox fikirləşirdim. Bu deməyin yəni, probleminin kökünü tapa bilmirdim. Bucaq onu deyə bilərəm ki, rəngkaran oyunun başlamış komandaya komanduru ilə bağlı o deyə bilərəm. Bu hiss olunur. Komanda bu gün meydançada olacaq və sona belə məşinə bütün təşkilatını tam şəkildə hər də keçimlər çalışır. Evdə hamısı hər də keçirir. Amma bu gün mən bu oyunçulardan müasir tərəflərə bu oyun bir hərəkət etməyə tələb etdim. Bir balaca bir belkə bütün çimdəanı boyu hər də keçilməyə çalışdım. Bizim əsgər qüvvəmiz de, o qədər də güclü deyil. Baxmayaraq çoxu bizə bu gün bir rahatda bildiyik 18 futbolçu transfer eləmişəm. Demiş ki, biz 8-dən futbolçu çıxında 18-dən futbolçu transfer eləmişik. <laughs> deməcəyəm ki, futbol çana arasında tək ikinci komanda yub ağəziyətə düşə bilmişik 95-də, 93, 94-də futbolçular alır. Yəni mən də hesab edirəm ki, mən bunu Qarabağdan sonra düşünürəm. Ən zəif oyunlarımızdan 15 oyunun ən zəif oyunumuz biz əvəzi, 2-0 məğlub oluruq Qarabağdan keçirdik. Bildirdim ki, baxmayaraq ki, biz məğlub olmuşuq, hesab edirəm ki, Azal komandası 100 yoldadır və inandırıram ki, gələcəkdə Azal bundan da yaxşı bir futbol səhnə yerə biləcək. Çok sağ olun.